Balakəndə Türk şirkətlərindən birinə məxsus Türkiyə vətəndaşının idarə etdiyi Mercedes markalı yük maşını aşıb. Hadisə rayonun Katex kəndi ərazisində 5 bulaq adlanan ərazidə baş verib. Dünən axşam saatlarında Türkiyə vətəndaşı olan Sultan Hamid Türkərin idarə etdiyi Mercedes markalı yük maşını Bakıdan İstanbula qayıdarkən Balakən rayonu Katex kəndi ərazisində 5 bulaq adlanan ərazidə sərt döngədə idarə etməyini itirərək yoldan çıxaraq yol kənarındakı iri gövdəli ağacları devirərək yolun hərəkət zolağını aşıb. Nəticədə sürücü yüngül xəsarətlərlə qurtarsa da maşına ciddi ziyan dəyib. Sürücünün sözlərinə görə qaranlıqda qarşısına çıxan heyvanı vurmamaq üçün manevr edib. Nəticədə qəza baş verib. Müvafiq qurumlar tərəfindən yola düşən ağaclar təmizlənərək hərəkət bərpa olunub. Hadisə yerinə cəlb olunan ağır texnika vasitəsi ilə yük maşını yoldan kənarlaşdırılıb. Faktla bağlı araşdırma aparılır. Ne çıxdı? Bir anda boşdu bir şey önümdən amma mən də anlayamadım. Ne oldu? Hayvandı. Neyi, köpek miydi, sığır mıydı, at mıydı, ben de fark edemedim. Gece vakti. Gece, evet. Göremedim ki ne oldu. Böyle başlıyor, başlıyor. Lale Aliyeva, Rahman Hekimzade, Dünya Tedavi.